Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun həyat yoldaşı Ruhəngiz Heydərova Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin elan etdiyi tenderin qalibi olubdu. Qafqaz İnfonun xəbərinə görə bu barədə elektron satın almalar portalına istinadən sosial şəbəkələrdə məlumat yayılıb. Mərkəz 2020-ci ilin fevral ayında ofis yerinin icarəsi üçün tender elan etmişdi. Avqustun 11-də açıqlanan tenderin nəticəsinə görə qalib Heydərova Ruhəngiz Muxtar qızı olubdu. Dövlət qurumu olan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin ofis yerinin icarəsi üçün ona 48.840 manat ödəyəcək. Ruhəngiz Heydərova məxsus və mərkəzin yerləşdiyi bina Mikail Hüseynov küçəsi ev 63 ünvanındadır. Xatırladaq ki, Ruhəngiz Heydərova Seul Bakı Azərbaycan Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının sədri və Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının üzvüdür.